Assalamualaikum aziz dostlar, yurttaşlar, mehmanlar, mezbanlar. Bugün Qoşköpür Abad qışlağımızda Ökdənbay ağamızı 55 yaş yübliyi töylərəkən Səncərbəkən başlıq bərçə farzantlar namundan Şadiyar Bazarbayb Gürpamız bilən təbrikdən gəldik. İndi Şadiyar TV YouTube qanımızdan tez gündə görənsinə Ökdənbaya təbrik deyəməz. Canınız sağ olsun. Ağzı gəlib, bir məsəl olanı tapışıb durverdik. Anacanım üçün də güllə verilərdi farzantlarıyız. Mərhəmət qoşuqlar bilə yenə bir barəsə olanı qəbul qırasınız. Şükranə gününüz mübarək olsun. Həmişə yaxşı günlərinizdə şadıb hizmət qılış nəzib etsin. Mifrinizdən təşləm yıraman, Nurudan təşləm yıraman, Dünyada ilk təbərdülük insan, Həbəsizdə yaxşı kəraman. Hey, dilimi yakar, kızlar
Sancar Bekan başlıq parça fanzantlar gəlirlər namından təbrikliyimiz. Xudayın nəsibətib axtıqları töylərdən gəlib təbriklər batırışan sivəsinə. Azı girib gəlişimizdə gən kəbinətdə oturubsunuz əkənək. Əgər biz otətkən bozaq, üzr soruyum onası üçün. Bayanınızı təbrikləb barasınız da fanzantı iltimas etdi. İndi qarındaşla baradı, çıralı bir soğul alıb barasız koşuqlaran bozsun. Onda bir iltimas etdilərlə şu tələblərə binan gəldik. Şükürana gününüz mübarək bozsun. Ceyrana sinirimizdən təvəllüd ayamları əkənək. Yeni yasa bir gelikte şirinlikle kendimiz. Özünüz için koşukla atamız, atamız anayınızı alıp, nasibese davranı giyin yatıp, şirinlikle tortlara kesemiz. He? Merhamet, elbette koşukla bilen sizden tebrikliyiz. Şükürlerle gününüz mübarek olsun. Berçe yakınları isterse bir olarak yakınlarınız. İndi Xudayım nəsibəsə ali dərgahlara, okuşlara girib oturacaqsınız. Özlərinizi abad qışlaqda ilə Şerzadbek dostumuz Real Life School'da Qoş Köpürünün sentrindən durub oku mərkəz açıqan. Matematikə, İngiliz dili, Rus dili, tarix, kimya, biologiya fənlərindən şünni axtıqları, ciyərlərimizi oku dərgahında repetitilik dərslərindən təyəlantırıb durdular. Həsan bu ölkəmizdə ilə vizitkələri pərvərgəllə özü tapışıradı nəsibəsə. Şöyrə aparıb farzantarizi okuşda təyəlandırıb, bir malı ali dərgahlara aparıb, təyəlandırıb, okuşa girişlərinə yardım qaladılar. Qala varsa, milli sertifikatdan alıb durdurlarkən, milli sertifikat asasında əlbəttə biz egzəmin okuşlara girərdiyəkən. Həsan bu ölkəmiz oğlanı tapışıradı, vizitkələri var, qabul qılasız nəsibəsi. Əlbəttə dostiyarlar, qarındaşlar, dayılarımız yiyən, analarımız yiyən, nəsibəsi şulada yaxşı niyyətlə işləmiz, hə? Yaxşı kətdə atalarımız oturubdu. Atalarımızı biz ödətkən bozakam üzr soruyumaz. Gəlin gəlsə, yaxşı niyyətləri salamız. Mərhamət. Ökkən bay, balam sən üçün ürün təvəllüd tapqan günəcən tüm qalbımdan təbrikli mən. Layım sana uzaq ömür göyün dövlətlərimiz. Şu nərgiz bilən uzaq yaşın için buldan den yaşayış qaçlar bulayım. Həmişə tapqalarımın üçündə yaxşı güllərəm. Bu nəsibət həvərsən, Xudayım. Səncər bəkəm rəhmət mənə şunu təşkil qırqaləkəm mənə şunu nələri görəb. Əcəb, hamı kətdə rəhmət dediniz. Sağ, salamət olamam. Assalamualaikum. Meyvan, Bezvan, Ağabeyli, qardaşı Xudayım. Məhmətdən bayın 51 yaşına girəkən, Xudayım yerə 65 yaşına girəsən. Taksiyyədə bir girəsən, baram. Mənə girəsən.
Neyin ya var? Şu nasıl köp vay, ömrün uzak vay, mağrıyım çıksın vay. Vay mağrıyım çıkına bağlan taşak geldin, şöyle sen de kafama. Kızdan tabii ki lan kızdan. Teallah kursalar, dünyasalar ne diye, ezel imkanatlar var. Hem mesela dünyasalarımız okumuşlar, böyle ezel iyiyiz, kızda olur bir şey. Selam Çetkar Ahmet. Köy dünyasalara geliyorsa, ötten bayı geleyim bile. Şimdi artık çoğuluklarımız, şimdi yakışık günlerde oturmak nesibete var ya. Ağam var, ötten bayı oranı tebrikliyim ben. Kudayım yüzler çekersin. Oturur, turuşan Allah'ı bozmaz kudayım. Oğlu kızı köp bozun, öğreti ziyade bozun. O kızı mam tebrikliyim ben, yüzler çekersin. Akıllı kuşlu olsun, inuslara okşa gitsin bu dayı. Allah Teala nurunu satıp dursun. Sen zerbekten bir işlere almasın. Hemen Allah Teala nurunu satsın. Olmak olan. Birimizden canları sağ olsun. Sizin şuraya sağlık geldik. Kuvandınız mı? Genesedik tamam. İkimizi çıraylatı resimlere, videolara çıramış. Şu anda Allah'ımızdan tebrik etsin. Merhamet. Hürmetli karındaşlar valla, şu bizlerini, şu vaxtlarımızı, bizler için acıratıp yerlerimiz için evvelen bereketle rahmet. Yine bir gün Xoceynimi doğurdan günəkən, şu balamdan xursəlim ben. Şu Xoceynimi şündədib, əcayib edib, təbriklər qırptı. Balamını vaxtı yatmasın, işlerine amət dilim ben. Həmişə sağ yürsün, il yurtlu xatarında sağ gəlsin. Topkan tukkanı yaxşı gün toya buyursun. Yaşılımdan Xudayım ömrü uzaq olub. Dən yaşaşır, Xudayım axtıq çoğuluq yoğunluqlarının həddi sanını bilmiyotursun. Təbrik deyiməm. Yaxşı, nəsəl balamanda gördükdə. Yaxşı, həmminizə rəhmət. Həm də qızımızdan doğulan günü deyim, köp yaşlara gitsin, əmrələr uzaq olsun. Kazakistan'dan bakabiliyiniz, bakkemiz, danışıklıştı ama bazı şunlara gideriz şantırıbı, yöremiz. Bunların hemmesine rahmet. Bakalı resim anam teşkil et, beraber doğru gününü devam ettiriyor yine. Yani sağ olun. Selamet bulun. Büyüğümüzde şunun yaşlı niyetli için bir lezgi oladı. Hemme dosyalı karındaşları davramızdaki vatanımız. Ağrısın lezgisi, öyle etkilemiz. Müddətindən əldin tələbə olan oxucularımızdan var. Abunəçiləri Siləbilən Şadiyar TV kanalımız, həm də Şadiyar Bazarlayıb, qalavarsə Şerzad Bey Nəzərov ağamız. İndi bu ağamızı 2-3 etajda Real Life School oku mərkəzi var. İlboğan təşkil tapqanına. Burayın başqa yerdə işləyənmiz. Üzünün repetitorlik sahasında, oxuculuq sahasındakı təcrübələri kəmində 5 ildir. 10 ildən bana oxuculuq ətib yadırqan oxucularımızdan var. Matematik, İngiliz dili, həm Rus dili fənlərinin ixtisaslaşıq əsas ixtisaslıdır. Fizika və tarix fənləri var verilir. Biologiya, ana dili, tarix, hukuk fənləri qoşuladır. Bu ziyad okusunu biləmiz hazır bu vaxt. Reklam etdik, maliyyənin doğrusunu qədərdik. Ki, yenə bir kiçikinə açılış mərasımı ötürvədik. 600 okucusudur fərəsiz. Müddətindən əldin tələbə olan okucularımızdan var. Tapşırmayın durup, biz egzemin girildi deyip ağamların kızı bitirverdi. Ben mutlattım, aldım tabi bu. Plus derece, 700 bal. Tüketten 80.31 faiz, yani 0 plus derece. Matematikadan mesela %100'ünü işledi bu bala, işlebiledi deyen iş anlaşılamadı inlerse. Ben de ders yararlarını görsek bula da haklı. Derse hal haklı, vermeye hal da elbette. Gittik, işlerimizi ahmet dilimiz yine bir bala. Alo, gel.
Günləri görəsələ nəsib əsələ, rüxsət görəsələ, kiçikinə bir yaş toyumuz var, şuana qarab yol alamız. Həmişə şirinin kuvançlı günlərizdə, qürbamız buna xizmətdə duruş, nəsib əsələ. Salam və qoluna toylarınızdə gələriz, təbrik edəyiniz. Oynağan sazınla pəri, bu canıma cımbırdı salan şirin avazınla pəri.